Bismillahirrahmanirrahim. Bugünkü dərsdə fe'lin vacib şəklini öyrənəcəyik. Fe'lin vacib şəklini qurmaq üçün biz müəyyən köməkçi fe'llərdən istifadə edirik. Və bu köməkçi fe'llər bayət, nibayət və bayəst və bayəsti fe'lləridir. Və bu fe'llərdən sonra əsas fikri ifadə edən fe'l, fe'lin mozar ilsani formasında gətirilməlidir. Məsələn, misallara baxaq. İlk öncə yadınıza salaq ki, bizim dilimizdə feilin vacib şəkli nədir? Bizim dilimizdə feilin vacib şəkli, yəni feilin sonuna malı məli şəkilsi artırmalı üzərdir. Məsələn, oxumalıyam, yazmalıyam, yatmalıyam, yeməliyam bu şəkildə. Bayət, bəxanəm. Bayət köməkçi feil. Bəxanəm isə əsas fikri bildirən əsas feildir. Və əsas fikri bildirən feil isə mozar iltizamı formasına gətirilmişdir. Yəni xandan feilinin mozar xandan məsdərinin mozar iltizamı forması xandır və önünə demək beysəciyə atılmış, feilin sonuna isə şəxs sonu var, yəni şinasına əlavə edilmişdir. Bayət bəxanın, bayət bəxanı, bayət bəxanı. Bayət bəxanın, bayət bəxanid, bayət bəxanı. Yəni yazmalıyam, yazmalısan, yazmalıdır, yazmalıdır, yazmalısınız, yazmalıdırlar. İnkar formasını düzəltmək üçün isə feilin önünə nə inkar hissəciyə əlavə olunur və nəticədə olur nə bayət və xanı. Yəni oxumamalıyam iki cür tərcümə oluna bilər bu feillərin inkar forması, yəni bu şəkildə inkar forma. Ya oxumamalıyam ya da oxumam lazım deyil. Bu şəkildə tərcümə oluna bilər. Nə bayət və xanı oxumamalısan və yaxud oxumam lazım deyil. Bu şəkildə tərcümə oluna bilər. Sonra nəbayət, bəxanət, bəxanin, bəxanin, bəxanət və qarşılarda nəbayəti oxumaq şərti ilə. Sonra feilin vacib şəklinin şəxsiz cümlələrdə işlənməsi necə olur? Bunun üçün biz 4 köməkçi feildən birini yazırıq və feilin sonuna bu köməkçi feillərdən sonra isə demək əsas fikri bildirən feilin qısa məsdər formasını, yüngül məsdər formasını gətiririk və nəticədə şəxsiz forma çalınacaq. Feilin vacib şəkildə şəxsiz cümlədə işlənməsi. Bayət və xand. Üzr istəyirəm, bayət xand. Yəni, oxumaq lazımdır. Diqqət edin, burada şəxs bilinmir, kimdən söhbət gedir. Ümumi forma ifadə edir. Bayət və xand. Bayət xand oxumaq lazımdır. Və yaxud bayət rəft getmək lazımdır. Şəxsiz formalarda bu şəkildə əmələ gəlir. Yəni, 4 köməkçi feildə birini seçirik və ondan sonra, köməkçi feildən sonra feilin qısa məsdər forması, yəni məsdər müxəffəf forması